Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Masallıda zelzələ olub. Bu arədə Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən yeraltı təkanlar yerli vaxtda saat 05:36-da Lənkəran stansiyasından 26 kilometr şimal-qərbdə Masallı rayonunda 3.1 magnitudada qeydə alınıb. Zəlzələ ocağı 8 kilometr dərinlikdə yerləşib. Yeraltı təkanlar hiss olunmayıb.